Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə şirniyyat hazırlayırıq. Quru meyvələrdən, qozdan, yer fındığından, badamdan, daha doğrusu bu yer fındığı ola bilər və ya badam ola bilər, banandan və bir xörək qaşığı bal olsa kifayət edər sizə. Bütün quru meyvələri yaxşıca yuyuruq. Qabaqcadan istədə də bilərsiniz bir yarım saat və ya isti su ilə yaxşı-yaxşı yusanız, bütün onun əgər qumu, tozu, hər nəyi varsa gedir və bir azacıq elə bil ki, yumşalacaqlar. Quru meyvələrimizin suyu axınca, yəni onlar bir az elə bil ki, isti sudan sonra suları axır, özləri də biraz yumşalır. Qoyuruq bir 10 dəqiqə qırağa. O vaxt ərzində qozu, istəyirsiz fındığı, istəyirsiz badamı, istəyirsiz yer fındığı, nəyiniz varsa onu xırda-xırda bıçaqla doğrayırsınız. Əgər burada yer fındığından istifadə edirsə, onu mütləq qovurmaq lazımdır. Qovurulmamış tamı pis olur. Və gördüyünüz kimi quru meyvələrimizi də doğradıq. Nə qədər götürmək lazımdır, ürəyiniz nə qədər istəyirsə. Eyni ölçüdə də götürə bilərsiniz, fərqli də götürə bilərsiniz, nə qədər varınızdırsa. Bəs deyərsiniz, indi bu bananın burada nə işi var? Hə, banan da bizə burada lazımdır. Banan burada bizə bağlayıcı rolünü oynayacaq. Çünki bananı belə də doğraya bilərik. Yəqin ki, belə doğrasaq daha yaxşı olacaq. Çünki bizim bütün bu ərzaqlarımız girəcək sobaya. Aşağıdan biraz qoysaq, hər halda fərq etmir, istəyirsiniz aşağıdan, istəyirsiniz belə, onsuz da hamısını qarışdıracaq və qarışıq səpələyirik bunları. Bircə bananı saxlayırıq üstə, çünki dediyim kimi onun qızarmağını istəyirəm. Gördüyünüz kimi yer fındığını da səptim bura. Qalan qozları da səpirəm bura və bunu bir balaca belə qarışdırıram. Əslində, bura yulaf əzməsi də əlavə eləmək olar. Lakin mən bugün əlavə eləməyəcəm, çünki qızım əzmə istəmədi. İndi bunlar hamısı iridir. Bircə qoz xırdalanıb. Bir az da bunun üstünə küncüt səpişdirmək istəyirəm ki, bunların arasını o bananı tökən qoyanda elə bil ki, bağlayıcı kimi bu da istifadə eləsin. Amma qırağlara da tökəcəyəm ki, küncütüm qızarmış deyil. O elə bu sobada olan da qızaracaq. Xırdadılar. Küncütü də əlavə elədim. İndi bunların üzərinə bir qaşıqla ya bal, ya mənimki kimi mən invent sirobundan istifadə edirəm. Bu sirobdan belə gəzdirirəm. Çox yox. Bunların şirniyə ehtiyacı yoxdur. Lakin birləşməyə ehtiyacı olduğu üçün sirobdan istifadə eləməliyəm. Üstünə də bananlarımı düzürəm. Bananları bir lay düzmək istəyirəm. Və bununla demək olar ki, işimiz qutardı, gedirik sobaya. Nə qədər? 15-20 dəqiqə bizə sobada qalmaq kifayət edəcək. Sobanı əvvəlcədən qızdırmırıq və 175 dərəcədə, 170 dərəcədə, hətta 160 dərəcədə qoya bilərsiniz qalsın. 15 dəqiqə dediyim kimi kifayət eləyir və artıq hazırdır. Mən onu qaba boşaldıram, çox istidir, çünki həm şirni, həm quru meyvələrin içində də şirni var, istilik verir. Əlcə ilə bir az soyuduqdan sonra bunları belə yumru-yumru eləyirik və varınızsa belə bir
qabların içində düzün yoxdursa, elə belə girdə eləyib qoya bilərsiniz boşqaba. Bəzilərini şokoladlı, bəzilərini isə elə belə buraxa bilərsiniz. Və əgər siz xoşlayırsınızsə, yulaf əzməsi əlavə eləsəniz, daha tutumlu, daha necə deyim sizə, bütün gün ərzində sizi acımağa qoymayan bir xeyirli şirniyyat əldə edəcəksiniz. Bir hissəsinin üstünə şokolad əritdim, tökdüm. Bir hissəsini isə şokoladsız, indi onu da qaba yığacağım və siz görəcəksiniz. Məncə, özünüz hazırlasanız daha xeyirli, keyfiyyətlidir. Nəinki, dükandan gedib alıb işlədirsiniz. Birincisi, həm təmiz, həm sağlam yeməkdir bu. Şokolad olmasa daha yaxşı sağlam olur deyərsiniz. Mən də sizinlə razılaşıram. Lakin yulaf əzməsi ilə daha sağlam olur. Onu da nəzərə alın. Hələlik bu qədər. Xoşunuz gəldisə, like edin, videonu paylaşın və abunə olmayanlar abunə olsun. Hələlik bu qədər. Sağ olun, sağ olun, qalın.